xalq artisti, milyonların sevimlisi Aygün Kazımova növbəti ilk imza attı. Kazımova fanatları, diqqət ekrana, Pop Diva'nın sizə sürprizi var. Hətta bu yaxınlarda gözəl bir sürprizim var. Məncə bu da analıq olmayan bir layihədir. 18 minus, yəni 18 mənim repertuarımda illər boyu sevilən mahnılar. Azərbaycanda ilk dəfə mənfi 18 layihəsi yenə ilklər kraliçasından gəldi. Bu karaoke formatındadır. SS Production'ın növbəti layihəsidir. Ürəyiniz hansı mahnı istəyirsə seçib öz repertuarınıza əlavə edə bilərsiniz. Neşin odunu alan mənəm mən, bütün dərblərdə qalan mənəm mən. Bəli, indi hər kəs mənimlə duet oxuya bilər. Mənfi 18 karaoke albom təqdim edən xanım Kazımovanın sevənlərinə daha bir vədi var. İfa etdikdən sonra siz onu video çəkəcəksiniz və onun altında hashtag Aygün Karaoke yazacaqsınız və mən onu görəcəm. Tüm bu ifaların içindən ən yaxşı xanım və bəy ifaçısını seçəcəyik. Sabah ya da axşam yeməyi etməyi planımızda var. Xeyli vaxtı baş ailə işlərinə qarışan Natəvan Həbibi nəhayət ki, üzə çıxdı. Bu dəfə o, öz Instagram səhifəsində oğlu Zeydi ilə ilk videosunu paylaşdı. Əsil ailə tablosunu göstərən bu video Həbibinin izləyiciləri tərəfindən də müsbət qarşılanıb. Şou aləmində öz dəsti xətti ilə seçilən Murad Sadıq növbəti yeniliyini sevənləri ilə bölüşdü. Necə mahnı var? His et adlanır. Sözləri gözəl aparcımız Zemfir adı Gözəlova, aranjmançı isə Samir Şirinov. Gittin, sevməyəcəydin sən niyə etdin? Ətrin məndə qalıb, sən tərk etdin. Hiss et deyən Sadıq yeni mahnısını yerə göyə sığdırmadı. Hit olacaq, yaxud seviləcək, bunu tamaşaçı və dinləyici deyə bilər. Hiss et, sənə olan duyğularımı hiss et. Burada bu işində də uğurlar arzulayıb, keçid alırıq növbəti xəbərimizə. Növbəti xəbərimiz gənc və yaraşıqlı müğənni Zamiq Hüseynovdandır. Hüseynov duet ortaqları sırasına daha iki xanım sənətçinin adını yazmaq fikrindədir. Duet gözlənilir, mütləq indi Bacılıqdə xanımla danışdıq ki, artıq yəni mahnı axtarışındayıq. Zülfiyyə xanımla, Röya xanımla. Sevə-sevə Zülfiyyə xanımla və Röya xanımla bir daha duet ifa edəcəm. Hələ mahnı axtarışında olan xarizmatik ifaçının bu duetlərini nə zaman fanatlarına təqdim edəcəyi də sual altındadır. Sevgilimsən, tək mənimsən, köylərin nurlu payın. Mahnı axtarırıq ki, yaxşı mahnı bizə desin ki, gəlin bizi oxuyun, gəlin mən oxuyun. Ola bilər yay mahnısı ola bilər, ola bilər payız mahnısı ola bilər, amma əsas odur ki, sevdiyim ifaçılarla oxuyuram. Bütün bunlara və daha ətraflı bazar günü saat 13:15-də Açıl Magazin onlarla. Baxın.